Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 29A. Bu dərsdə Rabbənə duasının ikinci hissəsini öyrənəcəyik. Dərsin sonunda isə Quranda təxminən 29400 dəfə təkrarlanan 122 söz öyrənmiş olacaq. Ötən dərsimizdə Əuzu billahi minəşşeytanirracim, Rabbənə ətinə fiddunyə həsənə hissəsini öyrənmişdik. Ey Rəbbimiz, ətinə, bizə ver. Fid dünya, bu dünyada, həsənə, gözəl neymətlər. Bu dərsimizdə isə davam edirik. Və fil əxirəti həsənə və axirətdə gözəl şeylər. Və deməkdir. Fil əxirəti, fi dadə içində deməkdir. Əxir sonuncu deməkdir. Bu sözün qadın forması isə əxirəh sözüdür. Beləcə əxirəh sözünün mənası son gedəcəyimiz yer anlamında axirət deməkdir. Fil əxirəti, axirətdə. Həsən, xeyirli, gözəl deməkdir. Bu sözün qadın forması isə həsənə sözüdür. Cəm forması isə həsənət sözüdür. Və fil əxirəti həsənə və axirətdə də gözəl neymətlər ver. Bu ayədəki həsənə sözü Allahın rəhmətini, cənnəti, peyğəmbəri görmək və həmçinin Allahın özünü görmək deməkdir. Duanın sonu isə belədir. Və qinə əzəbən nər və bizi qoru, əzabdan od. Və qinə və bizi qoru deməkdir. Burada üç söz var. Və, qi, qoru, nə, bizi deməkdir. Və qinə və bizi qoru. Əzəb isə əzəb deməkdir. Ənnər od deməkdir. Yəni cəhənnəm odu. Və qinə əzəbən nər və bizi cəhənnəm odunun əzabından qoru. Bəzi müsəlmanlar hesab günü günahlardan təmizlənmək üçün oda atılacaqlar. Bir müsəlman günah etdiyi zaman bu günahlarını tövbə və istiğfarla təmizləməlidir. Əgər bu tövbəsi tam olmasa, onu bu dünyada sıxıntılar gözləyər. Həmçinin çətin ölüm keçirər. Tövbə və istiğfarı tam və ixlaslı olmadıqda onu qəbir əzabı da gözləyir. Qəbir əzabından əlavə də yenidən dirilmə anı olan həşirdə də sıxıntılar yaşayacaqdır. Və bütün bunlardan sonra onun silinməmiş günahları hələ də qalıbsa, bu şəxs tam təmizlənmək üçün cəhənnəm odunda bir müddətlik təmizlənəcəkdir. Bu səbəbdən də öyrəndiyimiz bu Rabbənə duasında Allahdan axirətdə gözəl neymətlər istədikdən sonra və qinə əzəbən nər deyərək cəhənnəm odunun əzabından da ona sığınırıq. Ona görə də bu dünyada bacardığımız qədər çox tövbə və istiğfar etməliyik ki, günahlarımızı maksimum təmizləyək və o əzabından da uzaq qala bilək. Allah Teala bizləri müvəffəq etsin. Bu dərslik bu qədər. Növbəti dərslərdə görüşənə dək. Daha çox dua və zikirləri əzbərləmək, ərəb dilini fərqli üsulla öyrənmək istəyirsinizsə, YouTube-da Bəyinə kanalına daxil olun, həmçinin kanala abunə olaraq yeni videoları qaçırmayın.